Herkese salam, Trigenta Septem kanalında The Last of Us Part 1 seriyasına devam edirsiniz Septem'le bir yerde. Elbette ki tek Septem yok, bizim hem de sponsorumuz Kral Games'den bir yerde. Kral Games PlayStation oyunları alabileceğiniz online mağazadır. Girirsiniz, yazırsınız, istediğiniz şekilde oyunuzu alırsınız, zamanet var ve kayfınızı tutursunuz. Biz ise devam edelim. Bilmiyorum bu finala yakınlaşmışıq ya yok, ne. Naliyyatlara baktım. Naliyyatlarda uzağam, çok uzağam. Yani 100% tamamlamaqdan. Belə çıxır ki, mən arada neyse itirmişim, arada neyse kaçırtmışam. Çok təəssüf ki. No, eb yok. Mən ikinci dəfə təbii ki, qayıdıb onları aktarmayacağım. Çünkü oyun çoxdur, vaxt yoxdur. Ona göre daha çox oyun oynamaq daha çox faydalıdır. Nəinki bir oyunu 100% tamamlamaq mənim zənnimcə. Deyəsəm bu keçən dəfədən save olunmadı. Qoy bir dənə baxım görüyüm. Hə, save olunmuyor. Mən burada nəyi gücləndirmişdim? Silah doldurma hızını deyəsən, hə? Hə, dolduraq, silah doldurma hızını qoyaq. Bilmək olmur da harda nə ola bilər, nə an ola bilər. Mən də bu arada tövsiyə edirəm, siz də çayınızı, kofeinizi yığasız, yanınıza qoyasız mənim kimi. Mən əlbəttə ki kofeysiz otura bilmərəm bura. Ah, nə getdi. Getdik. Şimdi oldu işte. Aha, yaxşı, olsun da amıq, olsun, gedək. Gedək, onsuz da belə başa düşürəm ki bizim yolumuz az qalıb takma. Biraz belə aşağı çəkim, o pistolu aşağı saldım. Aha, getdik. Mənə çox maraqlıdır. Burada nə baş verəcək? Dayan, dayan. Yo, aça bilirəm. Çakı kullan. Qəşəy. Nə tapdım burada? Mən çox maraqlıdır. Tapanca. Gülləsi. Aha, çiçək. Burada kimsə ölüb, yanında da çiçək. Burada nəsə var, doludur ama. Aha. Bunu götür. Burada belə yaxşı şeylər olacaq, gözdə. Burada bu nağdı var. Qəşək silahımızı bir də gücləndirə bilərik. Nəyisə. Burada nə var? Burada ox var. Dayan, nə baş verib burada? Dayan, dayan, dayan. Fikir verin, adamdır. Qolu bağlanıb bura, turbaya və oxlar girib ona. Bir nəfər də burada. Ayda, o onu orada bağlayıb öldürüb. Sonra da özü ölüb. Ayda, bu oyun kədərlidir, çox kədərlidir. Ha, doludur, alıvatanım doludur ki. Küs, şey öyle bu. Gəlin, gedək alıvatanı gücləndirək. Yaxşı söhbətdir. Gedək görə hasarı zadı artırmaq olursa onu artıraq. Bak, çakı. Bir dənə çakı düzəlt, nağdı yerində. Kədər. Kədər, kədər, kədər. Burada elə çox belə tük irpətici mi deyim, nə bilim, nə deyim. Ürək bulandırıcı sayılmır. Çox belə kədərli hekayələr var. Fikir versən, sağ qalırmışlar bunlar. Sonra o götürüb onu atıb öldürüb. Yəqin dözə bilməyiblər. Ya da ki, bu zombiyə dönüşüb. Ona görə at ora bağlanıb. Sonra təzədən zombiyə dönüşəndən sonra vurub öldürüb onu. Sonra da özürlüb. Şov, burada başqa heç bir şey yoxdur. Dedim, bəlkə not falan olar. Yox imiş not zat. Bir an çakı kullandım. Zatı görə vəzində nələr öyrəndim, nələr gördüm. Bir an tez silahı düzəldək burada. Nə var bir bakalım. Mənə də çox maraqlıdır. Görüm nə var burada. Nə baxa bilərəm. Deməli, alov düzəldən silah doldurma hızı var. Çıxar onu. Mənzil. Bu nədir? Güc. Aaa. Yox. İkicə dənə çatışmır. İkicə dənə. Hasarını plus 100 artırardıq. Heyb burada heç nəyə geri qaytarmaq olmur. Heyb. Bu gayet yeterli. Dayanın, gözlüyün görüm. Hasarı artırmaq ikicə dənə çatışmır. Peki buralarda ardasa var. İkicə dənə nə olar ki? Sən balencanı ikicə dənə. Yox. İçarda yox. Bilsəydim artırmazdım. O birisi silahı. Bunu artırardım, sonra o birisinə baxardım. Mən hardan bilim yan otaqda nəsə var.
Gəlin başqa silahı gücləndirək. Biz siz məsələ nədir? Bu sonuncu masadır. Yəni belə çıxır ki, oyunun finalına yaxınlaşırıq. Ona görə istəmirəm, yəni havada qalsın o. Tak, bu atəşləmə hızı, şarjör kapasitəsi. Mənzil. Ya o, ya bu. Gəlin bunu artıraq kapasitəni. So, silən kimi kapasitə artır. Nə bomba söhbət. Bu işə yarar. Gedək görək nə tər işə yarayır. Gedək də. Tak, bir dəqiqə mən telefona... Hop, telefona baxın bir anlıq. So. Yəni səssizə də atın, bizi narahat eləməsinlər. So, əla. Getdik. Kef ola burada aradasa 2 dənə şeyə tapam. Əşya. Silah şeyi. Nədir onun adı? Silah parçası. Buradan belə. Baksana. İşte orada. Harda? Hospital çatdıq. Na, oxu görüm. Stmaria, müqəddəs Mary xəstəxanası. Yaxşı. Nə var burada? Suyun içinə, suyun içinə. Gözüm, nə var suyun içində? Bilirəm, hasta bir yerə getmirsən. Gözə görüm, stullara da bax, ala. Bu baxım, görüm, bəlkə nəsə var yerdə maraqlı. Yox, heç nə yoxdur. Qalx yuxarı. A, otaq var ya orada, gözdə görün. Gözdəm otaqda nə var? Bir belə var. Bir belə var. Tak, bir də nəfəs al. So, bir də gir. Aha. Mənə maraqlıdır burada nə ola bilər ki belə. Bura nədir belə? Bura nədir belə? Burada olmamışam. Burada olmamışam. Bəs bura gəlməkdə məqsəd? Tutaq ki, hə. Tutaq ki, nə var burada? Oraya çıkmam lazım. Oraya ne tər çıxasan? Oraya çıkmam lazım. Oraya ne tər çıxasan? Yaxşı. Aha, pisə başa düşdüm. Başa düşdüm. Elə bildim boşuna gəlmiş oldum ya bu boyda şeyi. Yerli bura gəlməliydim. Mən o bir tərəfə baxmadım, sıraz bura gəldim. Deyəsən orada. Deyəsən elə düz gəldim. Yoxsa? Pay içinə bəhməz et. Baxmadan düz gəlmişəm. Tamam, hadi. Baxmadan bir başa düz gəlmişəm. Mən elə bilirdim ki, bura nəsə əlavə bir şey gizlədiblər. Sevinirdim ki, sir tapmışam. Nah, sir tapdım, bax. Eli üçün taxta tapdım prosto. Gəl. Mən bir tərəfdən yaxşı da bir də şey eləmədim. Beynimi yormadım ki, ayda ara getməliyəm zaten. Gəl az. Çıx, get, dur. Tamam. Çıx, davay, get, dur. Ay, maşallah. Tamamdır. Get, dur. İşte çıxdım. Dikkatli ol. Merak etme. Buradan çıxatsan, oradan, hardan çıxatsan? Çıx. Buradan çıxatsan elə. Ya yox. Məncə çıxarsan. Ha, düz dedim də. İndi əsas sual o qız oradan mənə nə tər kömək eləyəcək çıxmağa. Hop.
Aa, orada pillekan var diye sana. Geri çekil. Hara hara. Ne vardı Naz? Kız ne vardı? Hapsi o, gördüm. Gördüm. Senden pillekan saldı oraya. Bak bura. Lampanı da söndürttüm azıcık. Ne? Ne oldu öyle? Aptal merdiven duvardan koptu. Ne yapacağız? Bir şeyler ayarlayacağım. Değil mi, seni ayarlayacağım? Mantıklı olar ki bak o kabaktaki şeyin üstüne koyayım. Merdivanı. Mantıklı olmaz. Ha, niye götüremirim indi bunu? Dayan ey, mantıklı mantık zat danışırıq da dayan, bunu mən niye götüremirim tezden? Geri kaçmalı ya. Bunu mən götürə bilmirəm təzdən. Niyə? Elə dolmalıdır yoxsa başa düşmədim, yoxsa baga mı salmışam oyunu? Yəni bunun üstünə qoymaq istəyirdim əslində mən. Bəlkə taxtanı aparım o tərəfə, pilləkəni daşıyacaq ora. Yəni təxminim yoxdur başqa. Yox, özün çıxmamıq gözdə. Ta, niyə, nərdivanı niyə götürə bilmirəm? Nərdivan götürə bilmirəm. Geri qayıtmalıyam. Ya bir ipucu da vermir oyun. Nərdivan qırıldı. Yuxarı çıxmağın başqa yolu nədir? Bəlkə eli bizə kömək edəcək. Yox, eli də kömək edən şey oxşamır. Geri qaydım. Peki buralarda nəsə var? Qəribədir. İlişdik qaldıq burada. Başa mı təzdən gedim? Bir an təzdən gedim o suyun içinə, bax oradakı yerə. Ya buradakı qapı bəlkə açıqdır. Yox. Bak gözün gec oldu. Bir an tez nəfəs alın. Yəni nərdivan götürmək olmur, bilmirəm niyə. Nərdivan var amma götürmək olmur. Yəni bilmirəm, helə də olmalıdır mı, yoxsa baga düşüb o? Başqa yolum yoxdur, başqa belə bir dənə yoxdur. Görün, bəlkə burada nəsə çıxış yolu var. Olmaz, təzən qaydarım yəni, yoxlayaram. Çünki çox qəribə oldu bir anlıq. Yəni pilləkəni əlimə aldım, nərdivanı. Nərdivanı amma imkan vermədi buraxım. Yəni bıraxdım amma götürməyə imkan vermədi. Yəni özünüz gördünüz də. Düzdür, bayaqdan belə danışıram. Bəlkə heç nərdivan lazım deyilmiş. Qoydan baxım yenə də. Yox, buradan bir özəl yer yox imiş. Bura var, ona bax.
Orada nətər çıxım, ora çıxmam mümkün deyil. Mənə yenə də niyəsə gəlir ki, bu nərdivan baqa düşüb. Deməli, çox eşələnmədim, internetdə axtarmadım ki, spoiler yeməyim, çünki bilmirəm oyunun harasındayam. Və məlum oldu ki, həqiqətən bu pilləkən baqa düşübmüş. Yaxşı ki, otokayıt məni bura qaytardı. Bu pilləkəni özümlə daşıya bilirəm və gətirirsiniz, görürsünüz, burada belə bir işarə çıxır. Qoy onu ora. Buradan da yuxarı çıxmaq olar yəqin ki. Ya yox. Düzdürmü? Sonra pilləkəni götürürəm buradan. Aparıram o bir tərəfə. Mən dediyim yerə aparmaq lazımdır pilləkəni. Qarşı tərəfə keçmək üçün. Bax, gözləyirsiniz. Gəlin, baxın. Düzdür, o tərəfə yox. Bax, görürsünüz, aşağı sallan pilləkəni. Nərdivanı da doğrusu. Pilləkən, nərdivan. Pilləkən bu deyil, bu nərdivandır. Nərdivandan aşağı düş, buradan bura aşağı düş, nərdivanı da götür. Bunu da qarşı tərəfə. Yəni, bəri başdan oyun baqa düşübmüş və xeyli əziyyət verdi mənə buna görə. Hə, anladım. Akıllıca. Aa, bilirəm. Gəl, get dux. Nəsə, buralarda sakitlikdir. Məncə zombi olmalıdır buralarda. Olmamış olmaz. Xəstəxanada 100% olacaq. Eyvah ya. Ben önden gideyim, sen de arkamdan gel. Oha! Tamam, arkandayım. Bu ne dala? Gel böyle gittik. Mənə elə gəl ki, ikimizdən biri yıxılacaq, eli de suda gedəcəm, mən də onun arxasında çıxacağım. Nəsə böyle bir action olmalıdır burada. 100%. Bəlkə də yox. Bəlkə də mənim biraz gözləntilərim başladı. Kız buradan tollana bilir. Aa, baba, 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 baba. Atla hadi. Beni mi tutacaksın? Merak etme. Gördün mü? Bensiz bile atlardım. Artık gidelim mi lütfen? Kızım keyfi yoktu. Niye? Abi bilir ya keyfi niye yoktu. Geçen bölümü bilir. Ben öyle dedim kız yıxılıb eləyər indi. Biz kızın arkası izah gideceğiz falan. Kaç Eli kaç. Get tez. Ay bla. Tamam. Kafa düştük de. Aha tuttum. Tuttum. Git. Vaxtına tuttum. Ya yok. Aha. Vay içine bəhməz. Bu da avtobuslar da hamısı rayon avtobusları ki. Başardım. Bak başardım. Məzələn sizdən. Basmalıyam yoxsa? Hə, bastım. Ya yox. Əlini verdin az. Ay bile kız getdi. Ay bile. Kız getdi ala. Mən dediyim oldu mu? Bayquşluq eləmək istəməzdim ama yani o da vəziyyət. Tez götür ala, kız öldü. Tez. Ala, poxa qarışdı ki. Eller havaya. Oh, asker. Kaldırsana ulan ellerini. Hadi ya beyli. Ala. Kız. Joel, aramıza hoş geldin. Aa, Marlin. Aramıza kusura hoş. Kusura bakma. Seni bilmiyorlardı. Eli. Durumu iyi.
Onu kurtardılar. Şükür he. Sen bunca yolu gelebildin. Bu evveldeki Merlin değil, kız. Kız başardı. Canını dişine taktı. Belki olması gerekiyordu. Gelene kadar ekibimin çoğu öldü. Neredeyse her şeyi kaybettim. Sonra da sen geldin ve nasıl olduysa onu vaktinde kurtardık. Sen öl. Belki olması gerekiyordu. Ha da yani da. Beni kıza götür. O kısım artık senden çıktı. Kızla ilgileneceğiz. Lütfen bak, onu görmem gerekiyor. Göremezsin. Şu anda onu ameliyata hazırlıyorlar. Ne ameliyatı? Ameliyata mı hazırlıyorlar? Doktorların söylediğine göre kızdaki kordiseps mutasyon geçirmiş. Kız o yüzden bağışık. Kitleyi çıkardıkları zaman aşı üretmeyi başaracaklar. Aşı bulacağız. Beynine yayılmış durumda. Evet öyle. Natar yani. Başkasını bul. Başkası falan yok. Dinle, kız nerede? Natar ala. Bekle. Göbele beynine yerip göbeleyi çıkarmalıdılar ki vaksin eləsinler. Ama senin içinde bulunduğun durum benim yaşadıklarımın yanında kesinlikle hiç kalır. Doğduğundan beri tanıyorum onu. Annesine ona bakacağım diye söz verdim. O zaman niye hala ısrarcısın? Çünkü mevzu ben değilim. Kız da değil. Şu anda başka bir seçeneğimiz yok. Kızı öldürme istiyorlar cındır ister. Vaksine göre. Göbeleyi beyninden çıkarmak istiyorlar. Allah ameliyat deyir. Məzələn sizsiz. Kızı getirdim ki ölsün axırda. Onu buradan çıkar. Bir şeye kalkışırsa vur gitsin. Bu iyiliği sakın çöpe atma. Dünyada adam kalıp da vaksin olsun. Məzələn sizden siz. Özler özünüzü dişlətməyin olmayın zombi burla. Canına azar kalk. Sana kalk dedim. Gör indi sən nə tər kaldıracam indi sən bax. Hadi. Yürü. Yürüsene lan hadi. Kurşunu yersin. Ta anana yedireceğim kurşun gözde. Sen sabır ol. Hı, benim silahlarım. Benim çantam. Niye durdun lan? Devam et. Sana devam et. Geçek. Ameliyathane nerede? İnan hiç vaktim yok. Nerede? Nerede? Üst kat. Uçtaki oda. Ay sağ ol. Tesarifatını cırdım sen. Di git. Of. Of. Necə sevirəm ben bu Joel'i. Kaçakçı herif burada. Silahlarına bak, bamıqların. Gel. Elə bir sən təkcə səndədir. Oy səni. Cındırız. İndi bundan üstə güllə çıxmayacaq da indi. Ey sənin. Uğraşdı şeytan deyir loot axtar. Osta vəziyyət elədi ki, yəni elini xilas eləmək söhbət var söz konusunda, yəni. Özü inanmıram, buralarda loot saxlasınlar bunlar. Neçə nəfərdilər? Çox.
Peki o hatandan yayınan. Tabii ki. Dağılın. Bu tarafta. Başka. Oha! Bu silahı mənə niyə əvvəldən vermirdiniz? Gözde görüm hala. Arkamda sesleri işitirəm ama bilmirəm hakikaten. Burada. Aha mən onu olmadan. Öləcəm. Öləcəm. Təəssüf ki, öləcəm. Canım az idi, fikir vermədim canıma. Və stealth-la keçsəm daha məsləhətdir, çoxdurlar çünki. Bir dənə baxım gör bunlar hansı tərəfdədir. Bizə çaşdı mı? Demə mən ara getməliydim. Hara? Orada nəsə işıq var, gözü görürüm. Orada nəsə yerdə var, mənə göstərib ki. Aha, bu gəlir. O bilə, bombam qalıb bu iş orada. Hə, silahı verib məndədir. Dağılın. Məncə də dağılın, amma oy da nə qədəm sessiz. Bundan narahatam, pəncərənin arxasından gəlsə, yaxşı deyə vəziyyət. Bu tərəfda heç bizi kim yox. Bəndə də. Bu görə gizlənə biləcəm. Haydi görür məni, tez elə. Yaxşı qutardım ha. Burdakı amıq görmür məni. Onu mən oxla, yayla vururum. O da oxla da ondan. Burası çelidir, kaskalıdır. O tarafta. Oxla. Oxla vurdum bile. Vurdum bile oxla. Ox deyə əlimə tapanca götürmüşəm. Afərin də mənə. İşte burada. Öldün lan sen. Oh, 30 güller. Etrafından dolaşın. Siz xiyarsınız indi, siz məni təkləmək istəyirsiniz, etrafımdan dolaşın zat. Ha, dolaşdın mı amıq etrafımdan? Ha, dolaşdın mı amıq? Dakıların can... Canımı qoyacaqlar mı doldurum tez bazar? Ha, qoydular, sağ olun, öpürəm sizi. O tarafta mı? Herif gitmiş. Gedib, ha, herif getmiş, düz deyirsən. Bu da belə. Silah rahat silahdır, amma tepməsi çoxdur. Türklər demiş. Deməli, bir dənə amıq orada var, bir dənə əsli o başda. Görün, güllələri var bunların. Dəyər güllə axtarmağa.
Hiçbir şey yok. Buralarda biri olmalıdı. Hə, biri oradadır. Güllə axtarım mən tez bazar 22. Burada nəsə var? Yox. Ox, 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 həyəcanlı yerdəyik. Orada biri mi var? Hə, yoxdur heç kim. Gəl bura. Gəl, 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 amıq, gəl. Gəl, hə, utanma, gəl. Bunlar da kaskalıdır. İndi gəl bunları oxla öldür. Bir şey yox. Vay sən amıq. Fənərinə zada bax. Harda? Gördüm. Mən hardan bilim ki, o hərəni Furanov gələcək bu tərəfə? Gəlin bu balaca snayperlə oynayaq. Adı, o bir tərəfə çöndü amıq. Şimdi yedim. Hardan yedim? Pay içinə bəhməz. Vay sənin anneni mən kinoya aparayım. Всё. Belə baxır ki, всё. Belə baxıram ki. Doldur gülələri. Dold, ha, dolmur. Nəyə sürətli bir şey lazımdır, yəni bu. Necə bunlarda tapanca zad yoxdur? Mən buradan hara gedim bəs? Sizinə təxmini yeri bilirəm hara getməliyəm. Sadəcə olaraq o sualı özümə verirəm ki, belə maraqlı olsun. Neyse, buralarda adam var ya yox bilmirəm. Burası baxmaq istəyirəm, bəlkə nəsə loot var. Bu məsəl üçün can var. Məsəl üçün. Bu var. Bu nədir bilmirəm. Qalan hər şeydə atəş böcəklərinin pox püsürüdür. Vso, gedək. Əslində belə deyim, de, loot falan indən sonra mənası yoxdur qızı ölü verləsə. Gedək qızı xilas edək. Yəqin ki buradır. Taraftan dikkatli olun. İşte burada. Yoktu burada hiç kim. Ay kıyara bak. Yoktu dedim sabırda hiç kim. Git seni koruyacağım. Bir tane amık ha. Bir tane yok. Çoxlu amık var. İki tane amık var. Yaxşı. Buradan çıkış yok. Gizli çakı bile. Diget. Diget. Güllem azıymış he. Şimdi bakırım. Tapancada. Zato bizim tapanca motion tapancadır. Bunlar da kimi əzik tapanca değil. Gizli çakı bile. Ay bile adam geldi yine. Elə gözləmirdim oradan adam çıxacaq. Artıran var. Hələ ki yoxdur. Silah, tapanca nəsə yox, güllə də yoxdur. O burada nəsə var stolun üstündə. Nədir bu butulka? Arada butulkaların üstündə otururlar belə çıxır burada kəskərlər. Nəsə butulka çoxdur burada. Dayan. Burada nəsə var. Bir dənə ora tağa girim sonra. Okey. Çakı düzeltmək olar.
Güzdesine çakı vaxtı değil. Belki de varımız hər çakı binəncə etsə yaxşı olar. Həh. Budur mu? Buradan çıxmalıyam. Tamam. Hələ baltam da var ya, fikir ver. Polnu balta. Burası buradan yuxarı dedi, yoxsa aşağı? Məncə yuxarı olar. Day aşağı, loot, mood falan heç birini hərrəmirəm. Buranın indi belə. Oynat. Saat 17.30. Tarih 28 Nisan. Baş cerrahla konuştum. Daha doğrusu tartıştım diyelim. Anlaşılan paraziti konağa zarar vermeden almanın hiçbir yolu yok. Süslü lafları geçelim. Bir çocuğu öldüreceğiz. Şimdi benden onay bekliyorlar. Yapılan testler de gitgide daha da zorlaşmaya başladı. Aha, Merlin'in çetin seçimi zat. Artık çok yoruldum. Az yaxşı az. Takatim kalmadı. Şu az iş yaxşı. Bir an önce bitmeli. Ha, uşağı öldürə ya. Uşağı öldürə ilə amıq. Sen gözle, ben öyle eləyəcəm, sen səbirli ol. Aha, əməliyyat otağı haradadır, mən geyində əməliyyat otağını axtar. Oradan çıxdım, əməliyyat otağı bu tərəfdə işıqlar var. Bura açılır. Çakı kullan. Hələ də gizli əşyalar olan otaq var. Aha, bu amıqların işarəsi. Hələ də mən nəyimə lazımdır amıqların işarəsi? Güllə doludur. Oha! Oha! Bunlar nə qarıblar, ala? Nə qədər güllə götürdüm, hə? Bunu götürməyin mənası yoxdur. Baltam var. Rovnu 7 nəfər öldürə bilərəm, bildiyim qədər. Hmm, başa düşdüm, getdik. Kendi əməliyyat otağını axtar. Mənə maraqlı Merlin'in başqa məktubları var, görəsən. Bu nədir? Oku. Sonunda otaq sınırını keçdi. Birkaç gündə nəmlə, nəmlə, nəmlə. Bu inkiyyətə evlər çox daha iyi. Geçən hafta Greg ilə Tanya vefatından sonra moralləri düzəlməz deyə endişələnirdim. Eliyə getiremedim. Hastaneye vardık. Tek taraflı da olsa bir hayram havası yaşandı. Sanırım eski dostlarının gördüklerine sevindiler. Bu vakar yemeden içmeden kesildim. Kimseyle... Ne? Sanırım eski dostlarının gördüklerine... Bu arkadaşlardan bazıları 10 seneyi aşkındı görmüyordu. Bana baktıklarında akıllarında geçen şeyi bilirim. Beceriksiz bir asker sürüsü olduğumuzu düşünürler. Ne yapacaktım ki? Öləcəyimi sanmışdım. Koca Boston taburu adamların peşindəydi. Kızı şehirden çıxarmaq zorundaydım. Ateş böcəyi korumlarının çoxdan öldüyünü nereden biləcəkdim ki? Hay böyle şeyim. Hə, bu şeydir. Merlin'in hekayasıdır. Becərsizliyin tekiyim. Anla. Sen düş kırıqlığını uğratdım. Ana hepimiz düş kırıqlığını uğratdım. Hiç konuşacağız üzüm yox. Baxışlar daha fazla kaldıra biləcəm. İnsan gözcülərimizdən biri tərəfsizdən çağır yaptı. Yaşlıca bir adamla genç bir kızı otobüs garajında tünelə girərkən təsbit etmiş. Keşif birimi yola çıxmaq üzere onlara karanlıqda kaybedolunda işıq yol göstərir. Kız hayatta çeşitli testler yapıyorlar. Heyecanlanmayayım mı, korkayım mı, yoxsa tedbirin mi olayım bilmiyorum. Tek bildiyim. Aha, neyse bildim. Bu da Merlin'in gündəliyidir. Merlin'di. Başa düştüm. Ok. Maraqlıdır. Qız şeyin də onun perspektivindən baxırıq indi hekayəyə. Məndə bu arada çakı qutarım niyə? Nəsə tez qutarır çakı burada.
Ürətim hızını artıra bilərəm. Gəlin ürətim hızını artıraq. Onsuz da inanmıram ki, buradan sonra davam eləsin oyun. Öcə finala çatırıq. Mənə elə gəlir. Lan, bura deyil, bəs ara. Həbs, yox, gördüm. Əməliyyat otağı. Tamam işte orası. Az adam adam geldi. Geliyorum Eli. Koy gelsinler. Koy gelsinler. Gəlin də gəlin. Şuru duydun mu? Şu taraftan geldi. Neçə nəfərdilər orada? Uy bilə. İki nəfər burada. Haydi o birisi tez gələcək. Komen tez baza bunlar da. Ay bilə çatışmır. İyi güzel yola koyulalım. Amıq. Bu taraftan. Gəl. Gəlin də amıqlar, gəlin. Mən burada səs çıxarıram ki, siz gələsiniz. Siz də mənim bombama gəlmirsiniz heç biriniz. Day, nə oldu? O tərəfdə mi? Hə, bu tərəfdə də. Hə, gəlin bu tərəfdə. Başa düşdüm. Silah dəqiq deyil. Heç sözdə. Yaxşı elə o tüfənglə. Sağdan soldan gələ bilmirlər ki, yox. Amıq sənsən! Bu da... Nəysə, söyməyəcəm, yox. Burada deyil. Bu auto aim necə işləyirsə, təpələrinə dəysin, yə. Dəydi ki, məsələn. Bizdə babat dəydi, ha. Bircə nədə olmadı ama. Herif o tarafta mı? Herif gitmiş. Yayılın. Eyda, bu zirək yeni bir bunların hamısı. Bu kaçakçı. Zırt, nə zırt? Nə zırt? Zırt. Ha. Gəlsənə mamıq, çıxart da nə başını. Hay blə. Bomba da prosta belə yalandan qaldı orada. Görüm, qaytara bilirəm. Ha, götürə bilirəm. Şükür. Burada deyil. Neçə nəfərsiz? Bir dənə orada, bir dənə də orada. Arkamı kolda. Adamı gördüm. Ha, görüb nə pox yəsən, bax. Aha, başa düşdüm. İndə bura. Uf! Uf! Nə babat idi o? Arxadan, arxadan. Sən ardan gəldin ki, elə arxadan qoydun mənə. Mənə çox maraqlıdır. Bu niyə prisəli düzəməli tutmur? Bu Joel qocaldıqca ağlı başlı xiyar olur e. Adamı da xiyar eləyir. O birisi cındırəs hardan arxadan fırlandı gəldi. Yaxşı ki şokolad var idi, canım da oldu. O tarafda mı? Aramaya devam. Siz arayın, arayın. Mən gəlirəm. Biz arayın.
Bunu diyeceksin. Of ne partladı. Sizin amınızı gəbərdim. Mən burada sizə baxın. Elə bil siz elə. Elə bil siz elə sağ qoyacağım sizi. Buna bax. Nə tər cırıq cırıq oldusa. Götünün yarısı buradadır. Böyrəyi orada. Bu nədir? Yumurtalarıdır. Başqa. Hədi səni qoca Joel. Ay blə. Arada elə xiyarıq eləyir ki bu. Bax, bunun kimi. Di get. Di gedin blə. Güllə verin mənə. Aha, yaxşı, buna da şükür. Bunlardan çıxan ancaq bu güllərdir. Ona görə elə bununla da gedək. Can doldurma var amma götürə bilmirəm. Güllə verin. Dolu. Əla. Möhtəşəm. Bu nədir? Heç nə. Güllə dolu. Bilsəydim elə ancaq bunu işlədərdim. Buradan hansı tərəfə getməliyəm? Mənim Merlinin notları maraqlıdır. Merlin nə hiss eləyir bu dəqiqə? Yoxdur başqa notlar. Göründüyü qədər yoxdur. Olsa belə çox da fərqi olmayacaq əslində. Qızı ölümə buraxır. Əslində nə bilim, bir tərəfdən də baxırsan Merlinin çox... Amma yox, qızla bağlılığı var. Anasından zaten tanış idi. Deyir, bələkdən tanıyıram qızı. Ola bilər bağlılığı var. Və onun üçün bu dəqiqə daha çətin seçimdir qızı öldürtdürmək. Nəinki... Amma biz də bağlamışıq axı qızımız kimi deyilir. Tamam. Adi. Biraz zaman kazandırır. Bura nədir belə? Ha, səs yazısı. Oynat. Nə haber, Reyna? Konuşmayalı epey oldu və... ameliyat sürecini başlatmış bulunuyorum. Elimde pek fazla seçenek yoktu. Yalan danışma. Vicdan yapınca anlatayım dedim. Bilmeni isterim ki bunca yıl boyunca sözümü tuttum. Yapmam gereken onca şeye rağmen onu kolladım. Eli için her şeyi yaparım ama artık... Artık kurtulma şansımız var. Hem de hepimizin. Amacımız buydu. Senin de öyle. Kaçakçıyı öldürmemi istediler. Bu kararın önemini kavrayabilecek olan tek kişiyi öldürmeyeceğim tabii ki. Yapamam. Başa düşmedim. Belki de. Başa düşmedim. Ağaçlar. Yakında kızına kavuşacaksın. Yaxşı. Sən gözdə Merlin. Səni mən silahımın tütəyinə taxacam. Sən gözdə. Sən mənim mazqı elədin. Qızın ötürü atırıya ölümə. Hansı vaksinə görə? Adam qalıb vaksin axtarasan. İnanmıyorum. Doktor, senin burada ne işin var? Canına zar. Onu almana izin vermem. Ne yapıyorsun? Başka. Başka bilet. Hayvan oğlu, hayvan. Kime söz sorsan? Ola, sen. Deyip bilet, sağaldın dünyanı. Hıyar yığını. Gel ufaklık. Gel hadi. Tuttum seni. Sick.
düzdü. Bütün dünyanı ölüme terk eledik. Ama yine de biraz peşman değilim. Kızı çocuk bölümüne götürüyor. Hemen buraya gelin. Azıcıktır. Bu tarafta. Aa, koka düştü. Seni buradan çıkaracağım. Ayda başı değdi. Sorry. Gel hadi. Çıkışları tutun. Tuttum seni. Düz mü kaçıran hala? Hadi. Olmaz ne tarafa? Hiçbir yere kaçamazsın. Hele bakak göre kaçabilirim, bilmirəm. Soru yok. Merak etme. Her şey. Kızı bırak hemen. Kel sesini. Doktorlar ne öldürdü ama ne lezzet elədi. Ne lezzet elədi. Valla bizim evdeki liftin. Binadaki. Bak konkret bütün dünyanı ölümə tərk elədi bu dəqiqə. Həkimləri öldürməklə, qızı götürməklə. No, peşman deyiləm. Çünki onsuz da adam qalmıyor düzəməli. Qalanlar da adaptasiya olur. Onsuz da fikir verin insanlar olmadan dünya necə gözəlləşir. Onu kurtaramazsın. Gittiniz diyelim. Peki sonra? Saat dahlisi yoktu. Takırdayanlara yem olması ne kadar sürecek? Tecavüze uğrayıp öldürülmezse tabii. Orası seni ilgilendirmez. Kızın istediği de bu. Ne? Sen de biliyorsun. Dinle. Doğru olanı yapmak için geç değil. Olar öldürün bunu. Hiçbir şey hissetmeyecek. Öldürmüş hem hekimler önce. Ne oldu? Ne oldu? Ne oldu? Demek ki koydu gitti. Yok koymadı. Kaşay. Dinlen biraz. Narkoz etkisi geçmemiştir. Kaşay. Ne oldu peki? Hamsını geberttim. Senin hatırına. Ateş böceklerini bulduk. Hamsını eğri koydum düz öldürdüm. Görünen o ki senin gibi çok kişi var Eli. Bağışık insanlar. Onlarca kişi varmış. Ama hiçbir faydaları dokunmamış. Tabii onlar da... Kaşş! Tedavi aramayı bırakmışlar. Kaşş! Oğlan düzdü yalan danışır ama yine de düzgün seçim. Onu da öldürdü. Üzgünüm. Maşınımız da var ya Öcü. Ama bana öyle geldi ki hakikaten kız tek türlü değil. Yani bir çox böyle kız olacaktı. Var. İmtiyetli kız oğlan. Bırak gideyim. Lütfen. Peşinden gelirsin. Kaşay! Kaşay Joel, öpürəm səni. Kaşay. Kızım belki süper gücler var. Ne ses haberimiz yok. Göbeleğe göre. Kalan yolu yürüyeceğiz. Buradan dümdüz gitsek çıkarız. Ah eliyle oynuyorum. Tamam. Yaxşı gedek. Manzara çok güzel değil mi? Evet. Mence de çok güzeldi manzara. Fikir verin insanlar olmayanlar necə güzel mənzərələr yaranır qalır. Yoxsa insanlar hamısı məhv edir bunları. Çok təəssüf ki. Nə maraqlı bu arada arxada bəlkə nəsə qoymuşuq.
Təsəsən o boyda yolu gedirsən də prosta. Amma oyun yaxşı ki bunu düşünüb. Burada ağaçları şey eləyibdi. Qırıb töküb ki, yəni məni kimi ağıllılar bir də lap başa qayıtmağa çalışmasın. Baxın, elə belə yoxlamaq istədim, görün bura necə eləyiblər. O mənzərə qəşəng, xoşuma gəlir. Məncə Joel çox qəşəng seçim elədi. Burada Joel baş qəhrəman, baxırsan normalda necə olur? Pis tərəf olur, yaxşı tərəf olur. Bir də olur ki, yaxşı tərəf özünü pis aparır. Anti-hero kimi aparır, necə deyirlər. Bu dəqiqə Joel bizdə anti-hero-dur, amma tamam. Gömsüz camatı nətən doğruyur, sağa sola, mərhəmət göstərmədən, düşünmədən hamını öldürür. Yaşlanmışım, hə? Nə qədər adam öldürür, yani özünüz gördünüz. Anlattığımı bilmiyorum, amma Sera ilə böylə doğa turuna çıxardıq. Bəncə siz ikiniz gayet iyi arkadaş olurdunuz. Bence Sera'yı severdin. O da seni çok severdi. Bence de evet. Can. Ay Allah. Dayan iyi dayan. Ha, crafting bağlandı. Crafting bağlandı. Vse oyunun sonu demeli. Yani de bundan o tarafa ne gidersem sonluk i̇şte. Adama gelir yani. Aşağıda. Azdan çoxdan normaldı fikir verin. Bunun qardaşının şeydi bura. Köyü. Fazla bir şey kalmadı. Hayda gedirsən ki hamısı ölüb. Bu şok olar lan bax ona. Buradan. Yaxşı. Nə vardı namıx? Mən burada qaldım. Köməklə. Hadi. Gəl buraya. Elini ver. Eli buna kızı oldu da. Yani o itirdiği kızı bir de neçə il sonra tapdı. Tamam gel hadi. Necə də qayıq keçdi fikir verən atalıq eləyir. Bir dursana. Ben Boston'dayken ısırıldığımda yani. Aha. Yalnız değildim. Aha. Dostum da yanımdaydı. O da ısırılmıştı. Ne yapsak bilemedik. Biz de... Bana dedi ki... Bekleyelim madem. Aha. Hem romantik bir son olur. Birlikteyken dönüşebiliriz. Sıra hala bana gelmedi. Ellie. İsmi Riley'di ve ikimizden ilk o öldü. Hayda. Arkasından da Tess. Sonra da Sam. Seninle bir alakası yok. Ama anlamıyorsun işte. Dayandım. Çok yaşam mücadelesi verdim. Yani... Ne olursa olsun... Bir dayanak noktası bulman gerekiyor. Biliyorum benden duymak istediğin şey bu bana değil yemin ama... Bana yemin et. Neye yemin edim? Ateş böcekleriyle ilgili söylediğin her şeyin doğru olduğuna yemin et. Değil ahı. Yemin ederim. Peki. Fikir verin, Joel burada çox insan idi. Joel burada çox insan idi. Yəni, real insanın elədiyi seçimlərə hərəkətlər edir. Neil Druckmann, öpürəm sən. Çox babat oyunu düzətmişsən, nə yalan deyim. The Last of Us Part 1 seriyasını bitirdik gördüyüm qədər. Oynadığım ən maraqlı oyunlardan biri idi. Təzikdə saxlayırdı. İnsan idi karakterləri. Süjet maraqlıdır, fərqlidir. Yəqin ki, bundan sonra oturub seriala baxacam. Çünki sırf burun gözləyirdim ki, bunu bitirim, seriala oturum, baxım. Mandalorianın, Mando orada baş karakterdir deyə məncə maraqlı olacaq. Of, nə deyim? 15-ci bölümdə bitirdik, səhv eləmirəmsə. Çox epik idi, çox qəşəng idi, çox maraqlı idi, deyim sizə. Hə, hani, biraz uzandı oynamağım, başqa oyunlar araya girdi deyə, amma... Dəyər.
Serianın sponsoru Kral Games'e təşəkkür edirəm bu möhtəşəm fürsəti yaratdığı üçün bizə ki rahat şəkildə oyunu bizə təşkil elədi, oynadıq, rahat bitirdik. Bundan sonra da digər oyunlara davam edəcəyik. Bu arada part 1-in The Left Behind, yəni bir dənə DLC-si var, əlavəsi var. Onu da oynayacağıq ayrıca seriya kimi. Ondan əlavə olaraq part 2-ni də oynayacağıq. Bəli, yəni ola bilər ki, müəyyən bir ara olsun, sırası part 2-yə keçməsin, ardısı arada bir oyun olsun. Amma çalışacağım ki, tez bir zamanda part 2-yə də keçək, part 2-ni də bitirək. Part 2 bundan da uzundur, yəni daha genişdir deyilənə görə. Belə, mən oyunu bəyəndim şəxsən. Environment design ilə, ətraf mühit design ilə tutmuş, level design ilə tutmuş, bunun bütün bu narrativ design ilə tutmuş, bütün bu karakterlərə qədər hamısı çox super idi. Çox insani karakterləri var idi, dediyim kimi. Əsas da bu Joel ilə Ellie. Belə. Buradan ayı basım, tez keçsin bura. Yox, axıra qədər baxmalıyam, belə çıxır. Ana menüya dön. Dak, mənə nailiyyət verdi. Bir dənə baxım, nailiyyət nə nailiyyət idi? Hə, əsas şeyi bitirdim deyə nailiyyət idi. Bax, qızıl nailiyyət verdi bir dənə mənə. Bax, görürsünüz, komikslərin birini arada itirdim. İki dənə manual itirdim arada, o gücləndirən kitab. Çox şey itirmişəm arada. Qayıdıb axtarmayacam onları. Hə, bax, progres yoxdur. Elinin bütün zarafatlarına sağ qal. Niyə? Ona dəxlisi var. Vso, 10 dənə elə bil, qızıl ortadakı şeydir, yəqin part 1-i keçdiyimə görədir. Bilmirəm, bunu gözlüyüm axıra qədər ya yox. Belə baxam. Nəsə, like atmağı unutmayın, rəy yazmağı unutmayın. Abunə olmamışsınızsa, abunə olmağı unutmayın. Abunə olmaq çox vacibdir. Sağ olun, növbəti seriyalarda görüşənə dək.